Hörmətli səhifə izləyiciləri, bugün mövzu olaraq uşaqlarda, xüsusilə məktəb dövründə qarşılaşılan öyrənmə pozuntularından qısaca bəhs edəcəyik. Bu mövzu ilə əlaqəli, baxmayaraq ki, cəmiyyətimizdə çox geniş yayılmış bir problem olmasına baxmayaraq, çox az məlumat var. Hətta bir çox zaman məktəb müəllimləri belə öyrənmə pozuntusu olan bir uşaqda daha çox tənbəl, oxumur, başı var, amma oxusa yaxşı olar kimi cümlələrlə valideynlərə müraciət edirlər və ya valideyni bu şəkildə bir az daha stimulyasiya edib uşağı ilə daha çox məşğul olmağına yönləndirməyə çalışırlar. Amma əslində bu çox da belə deyil. Çünki öyrənmə pozuntusu valideynin əlavə dərs oxutdurmaqla düzəldəcəyi bir şey deyil. Nədir öyrənmə pozuntusu? Əsasən 3 sahədə qarşımıza çıxır. Mütləq şərt ondan ibarətdir ki, uşağın zəkası normal səviyyədə olmalıdır. Təbii ki, uşaqda zəka problemi varsa, burada öyrənmə pozuntusundan söhbət gedə bilməz. Normal zəkalı bir uşaqda, xüsusilə oxuma, yazma və hesablama sahəsində, əgər defisitlərlə qarşılaşırıqsa, uşaq yaşına uyğun oxumağı bacarmırsa, yazmağı bacarmırsa və ya zəif bacarırsa və hesablamağı, xüsusilə riyazi qabiliyyətlərində problem varsa, burada bir az daha diqqətli olub, təbii ki, bir mütəxəssis müayinəsinə uşağı yönləndirməkdə fayda var. Nədir oxuma pozuntusu? Uşağın, xüsusilə birinci sinifə gedən bir uşağın oxumağı öyrəndikdən sonra ortalama olaraq dəqiqədə 50 söz oxuması lazımdır. İkinci sinif uşağının təxminən 70-72 söz, üçüncü sinif uşağının artıq 90 və daha çox söz oxuması ortalama olaraq vacibdir. Əgər uşaq oxuma sürəti olaraq bu tempin altında qalırsa, və bununla yanaşı, xüsusilə kiçik nevrolojik defisitlər dediyimiz bəzi problemlər varsa, bunlardan ən başlıcası xüsusilə beynin sağ yarım kürəsi, sağ-sol yarım kürəsində lateralizasiya problemləri ilə gedən uşaqlar, məsələn, çox vaxt bu uşaqlarda sol əlinin istifadə ön planda ola bilər, xüsusilə sağ-sol qarışdırma problemləri ilə qarşımıza gələ bilər və ya xüsusilə hərfləri tərsindən yazma, sözləri tərsindən oxuma, bəzi bir-birinə oxşar ayna görüntüsü olan hərfləri qarışdırma kimi, məsələn, D hərfi ilə B hərfini qarışdırma kimi, E hərfi ilə Ə hərfini qarışdırma kimi hallar disleksiya şübhəsi yarada bilər. Eyni problem əgər yazma ərəfəsində qarşımıza çıxırsa, yəni uşaq yaşına uyğun və yaşına və təhsilinə uyğun olmadan yazma problemləri yaşayırsa, cümləni səhv yazmaq, kağız istifadəsi, yəni struktur istifadəsini doğru eləməmək, bəzən yenə də diqqət problemləri də buna əlavə olunur, hərf qaçırtmalar ola bilər, söz qaçırtmalar, sətir adlamalar kimi problemlər ola bilər və yazmada da oxumağa bənzər şəkildə bu tip problemlərlə qarşımıza gələn uşaqlarda həmən bir tənbəl uşaq damğası vurmazdan əvvəl bir psixopedaqoq və ya bir hətta diaqnostikada problem varsa bir həkim uşaq psixiatri müayinəsində yönləndirməkdə fayda var. Üçüncü bir məsələ, bənzər məsələ, təbii ki, riyazi hesablama problemləri yaşaya bilər bu uşaqlar. Xüsusilə, bütün dərslər hər şey yolunda, amma riyaziyyatda, hesablamalarda toplama, çıxma, vurma, bölmə kimi riyazi işləmlərdə müəyyən problemlər yaşaya bilər bu uşaqlar. Onda da təbii ki, bir riyaziyyat pozuntusu deyə ifadə etdiyimiz və ya diskalkuliya dediyimiz problemlə qarşı-qarşıya qala bilərik. Xülasə eləyəsi olsaq, yəni bütün bu oxuma, yazma, yəni disleksiya, oxuma, disqrafiya, yazma və diskalkuliya hesablama pozuntusu olan uşaqlarda bəzən 3 problem birdən müşahidə edilə bilər, bəzən disleksi, disqrafi bir yerdə müşahidə edilə bilər, bəzən disleksi, disqrafi olmadan diskalkuli ayrıca ola bilər və bunlarla yanaşı çox vaxt öyrənmə pozuntusu olan uşaqların əksərində diqqət əksikliyi, hiperaktivitə bu patologiya ilə yanaşı görülə bilər və əgər valideyn və müəllim bu problemi əgər anlamayıbsa, ortaya qoya bilməyibsə, yəni problem olduğunu anlaya bilməyibsə, o zaman təbii ki, getdikcə ikincil emosional problemlər, özünə inam problemləri, müəyyən depresiv epizodlar, adaptasiya problemləri, davranışla əlaqəli, məsələn, aqressiyalar və s. də müşahidə edilə bilər. Diqqətinizə görə təşəkkür edirik.